Kənd Təsərrüfatı Nazirliyi və Azərbaycan Arıçılar Assosiasiyasının birgə təşkilatçılığı ilə oktyabrın 2-dən 22-dək Bakıda arıçılıq məhsullarının 23-cü Respublika sərgi satış yarmarkası keçiriləcək. Yarmarka hər gün saat səhər 9-dan axşam 7-dək Nərimanov rayonu Fətəli Xan Xoyski küçəsi 5 ünvanında fəaliyyət göstərəcək. Qeydiyyatı təsdiqlənmiş arıçılar məhsullarını ambara təhvil veriblər. Ambara təhvil verilən balın və digər arıçılıq məhsullarının ümumi həcmi 95 tondan çoxdur. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən göstəriciləri keyfiyyət və qida təhlükəsizliyi standartlarına uyğun olmayan məhsullar yarmarkaya buraxılmayacaqlar. Yarmarkada satılacaq arıçılıq məhsullarının qiymətini arıçılar özləri müəyyənləşdirirlər. Artıq ümumilikdə yarmarkaya 95 tondan artıq bal məhsulunun gətirilməsi təmin olunubdur və yarmarkada Azərbaycanın bütün iqtisadi zonalarından, bütün rayonlarından arıçılar iştirak edirlər. Xatırladaq ki, yarmarkada arıçılara fəaliyyət göstərdikləri rayonların arıçı sayına uyğun olaraq proporsional qaydada müvafiq sayda yer ayrılıb. Bu il keçiriləcək yarmarkada növbəlilik əsasında ilk qeydiyyatdan keçmiş 250 arıçı iştirak edəcək.